Yandırdı canımı şövqün. Ey nigarım hardasan? Gözlərin nuru iki aləmdə varım hardasan? Bağrımı qan eylədi acı fərqin, gəl iriş ey ləbi vüslət. Şərabi xoşgüvarım hardasan? Firqətin xarı gör kimlə məcruh eylədi. Ey gözü nərgiz, həbibi gülüzarım hardasan? Ey gözü nərgiz, həbibi gülüzarım hardasan? Azərbaycanın qüdrətli şairi Qəzəlxanı Nəsimi İmadəddin. Allah rəhmət eylesin.